Son vaxtlar ölkə ərazisində qanunsuz silah gəzdirənlər saxlanıldı. Odlu silahla polisə müqavimət göstərən şəxs zərərsizləşdirildi və digər bu kimi ifadələrə tez-tez rast gəlirik. Çox da uzağa getməyək. Bravoda inkasatora edilən silahlı basqın, sirkin yaxınlığında baş verən atışma, deputat Fazil Mustafa'ya qarşı terror aktının törədilməsi, sonuncu olaraq bir neçə gün bundan əvvəl isə Gəncə şəhər ərazisindəki kafelərdən birinə qumbara atılması. Bu halların baş tutmasında məqsədlər də fərqlidir. Kimi müəyyən bir dəstə arasında hörmət qazanmaq, kimi cinayət işlərini həyata keçirmək, kimi şəxsi zəmində baş verən hadisələrlə bağlı bu əməllərə üst tutur. Amma daha çox qanunsuz silahlardan terror məqsədi ilə istifadə olunur. Elə casus şəbəkələrini ifşa edəndə məlum olur ki, verilən tapşırıqların əksəriyyətində silahların, partladıcı maddələrin əldə edilməsi müəyyən şəxslərin tapşırığına əsasən həyata keçirilir. Maraqlısı budur ki, həmin şəxslər qanunsuz silahları kimdən, harda, necə əldə edirlər? Hərbi ekspert İlham İsmayılın sözlərinə görə, tarixən istənilən müharibədən sonra qanunsuz silahların əldə edilməsi prosesi daha asanlaşır. Bu proses özünü həm birinci, həm də ikinci Qarabağ müharibəsində aydın şəkildə göstərdi. SSRİ dağılanda, SSRİ-nin Azərbaycan ərazisində 160 mindən çox odlu silahı vardı. Onun cəmi 30 min silahı Rusiyanın ərazisinə keçdi, qalanı qaldı. O dövrdə könüllü dəstələr vardı. Orada hələ təzə yaranırdı. Yəni ki, qanunsuz silahların hələ o dövrdən müxtəlif şəkildə insanların əlinə düşməsi və saxlanılması, gizlədilməsi tamamilə mümkündür. İkinci Qarabağ müharibəsindən sonra da aydın məsələdir ki, döyüşlərdən sonra itkin düşənlər olub da, silahlar da itibdir. Hər halda belə məsələlərdə artıq nə olur? Bu iki istiqamətə bu qanunsuz silahlar daha çox işləndi. Ölkəmizdə qanunsuz saxlanılan odlu silahlarla bağlı daxil olmuş məlumat əsasında polis əməkdaşları tərəfindən aşkar olunaraq götürülməsi və həmin silahları saxlayan şəxslər barədə qanuna müvafiq tədbirlərin görülməsi daxili işlər orqanlarının daim diqqət mərkəzində saxlanılır. Bu istiqamətdə polis əməkdaşları tərəfindən gündəlik olaraq nəzarət profilaktik tədbirlər görülür. Mülki silahın istifadəsi bir sıra şəxslər üçün qadağandır. Şəxsin mülkiyyətində 7 ədəddən artıq odlu silah olduqda, haqqında alkoqolizm, narkomaniya, ruhi xəstəliklə, habelə görmə qabiliyyətinin pozulması ilə bağlı əks göstərişi olduqda, ağır cinayətlərə görə silahdan, döyüş sursatından və ya partlayıcı maddələrdən istifadə etməklə törədilmiş cinayətlərə görə məhkum olunduqda, digər hüquq pozmalar törətdikdə polis orqanlarında profilaktik, əməliyyat uçotunda olduqda və s. hallarda vətəndaş mülki silah ala bilməz. Aşkar edilən qanunsuz silah sursatla bağlı sənədləşmə işləri aparılır, yararlı olub-olmamasına görə ekspert rəyi alınır. Kriminalistlər, ekspertlər rəy verir ki, atəş üçün yararlıdır. Ondan sonra istintaq davam edir. Müsadirə olunur dövlət tərəfindən. Lazımi yerlərdə istifadə də oluna bilər, ambara da verilə bilər. Yəni ki, tam hazır vəziyyətdə silah üçün yararlıdırsa və həmin hadisədən əvvəl də o silahdan başqa cinayətlərdə istifadə olunmayıbsa, mütləq qaydada o silah yoxlanılır ballistik ekspertizada. Qeyd edək ki, bu məsələ Cinayət Məcəlləsinin müvafiq maddəsində də əks olunub.